Dostlar, salam. Deməli, mən bir neçə qoz islatmışam. Bunlar, deməli, qonşu gətirmişdi bizə. Bizim belə qoz ağaclarımız yoxdur hal-hazırda. Qonşu gətirmişdi. Baxdım ki, çox gözəl dadı var. Qəşəng, diri çıxırlar içindən. Yəni, çəltik qozlar deyil, qəşəngdirlər. Ona görə mən də fikirləşdim ki, bunu cücərdib torpağa bastıraq ağac edək. Bunu əvvəlcə bu qozları mən hardasa ona qədər olar 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 dənədir. Və bunları əvvəlcə suda islatmışam. 2 gün islahda qalacaq. Dünən axşam islatdım. Saat deməli gecə idi. Islatdım bunları. Bax belə hamısını qıraqlarını qırmışam. Hamısı qırılmalıdır belə bu cürə. Daha bir 2 dənəsini də belə etmişəm. Belə spiçka ilə aralamışam ki, rahat tumurcuq rahat çıxsın. Və bunları noyabrın 4-ü inşallah sudan götürəcəm və ondan sonraki ikinci proses baş tutacaq. Suda isladandan sonra ikinci proses onu cücərməyə qoymaqdır. Onu da sizinlə bölüşəcəm inşallah.